Hoş gördük sizleri, aziz izleyiciler, Azərbaycan xalqı, qəhrəman görən boylular. Biz bu günlərin çəkiliş qrupumuzla birlikdə qəhrəmanlar diyarı olan Görənboy rayonunun Səfkür kəndində Qazi ailəsindəyik. İlk öncə redaksiyamız adından Babayevlər ailəsini mən ürəkdən təbrik edirəm. Bu günlərin bu ailənin yeganə oğul evladı olan sözsüz ki, adı kimi Azərbaycan ordusuna, Azərbaycan tarixinə uğur gətirən uğur qardaşımızdan bir yerdəyik. Hər vaxtınız xeyirli olsun, mən də sizləri salamlayıram. Hər bir kəsizdə can sağlığı arzuluyuram. Bilirik ki, Məhəmməd dayı 44 günlük vətən müharibəsinin ağırlı, acılı, sevinçli anlarını yaşayan bizim müzəffər Azərbaycan ordumuz olmuşdu. 44 günlük vətən müharibəsində Görənboyluların əməyi, zəhməti, əziyyəti böyük olmuşdu. O cümlədən bizim uğur kimi bir çox qardaşlarımız, bir çox yiğidlərimiz, bir çox vətən oğullarımızın sayəsində torpaqlarımız düşmən tapdağından azad edilmişdir. Şükürlər olsun ki, qələbə zəfəri bizim oldu. İlk öncə hər bir Azərbaycan xalqı, hər bir Azərbaycanlı, biz Ali Başkomandanımız İlham Əliyev cənablarına borcluyuq. Çünki cənab prezidentimizin apardığı uğurlu siyasət nəticəsində 44 günlük vətən müharibəsində biz torpaqlarımızı düşmən tapdağından azad elədik. Mənfur düşmənə layiqli zərbələr yendirdik. Allah ordumuzu qorusun. 2001-ci il təvəllüdlü Babayev Uğur Ceyhun oğlu bilirik ki, müharibə başlamazdan öncə öz həqiqi hərbi xidmət yolunu keçməkdə davamlı idi. Müharibə başlamazdan qabaq qardaşımız Qaradağ rayonu arasında yerləşən insali hərbi hissədə xidmət göstərirdi. Müharibə başladığı bir gündən bizim uğur qardaşımız Füzuli, Cəbrayıl, Qubadlı istiqamətində gedən döyüşlərdə iştirak etmişdi. Və Cəbrayıl istiqamətində gedən döyüşlərdən Qubadlıya keçiddə qardaşımız yaralanmışdı. Yerləşdirilmişdir qospitalların birinə. Şükür ki, bu günlərim səhhəti tamamilə demək olar ki, yaxşıdır. Biz də gəldik çəkiliş qrupumuzla birlikdə bu ailəni ziyarət edək. Babayevlər ailəsi bizim üçün müqəddəs ailədir, əziz ailədir. Bütün Azərbaycan xalqı adından, qəhrəman Görənboylar adından, öz adımızdan mən də sizləri, bütün qazi ailələrini ürəkdən təbrik edirəm. Allah ilk öncə bizim şəhidlərimizə rəhmət eləsin. Biz şəhidlərimizin ruhu qarşısında baş əyirik. Çünki bizim torpaqlarımızın azad olunmasında bizim şəhidlərimizin, qazilərimizin rolu böyük olmuşdur. Necə deyərlər, torpaq suyla yoğurlanda deyərlər talçıq olur, qanla yoğurlanda doğrudan da vətən olur. Bizim iyi doğullarımız torpağımız öz qanlarından yoğularaq, əbədi olaraq öz adlarını tariximizə yazmışdılar. Allah Azərbaycanın müzəffər ordusunu qorusun, biz bugünə şükür eləməliyik. Aparılan siyasət nəticəsində biz inanmazdıq ki, biz 28-30 ildən sonra mədəniyyətimizin, incəsənətimizin beşi olan Şamza qayıdaq, səfalı yurt yuvalarımıza qayıdaq. Ancaq şükürlər olsun ki, prezidentimizin apardığı uğurlu siyasət nəticəsində, dəmir yumruq nəticəsində bizim ordumuz düşmənə lazımı olan zərbələri yendirdi və biz torpaqlarımızı düşmən tapdağından azad elədik. Bütün Azərbaycanın, bütün qəhrəman Görənboylarımızın gözləri aydın olsun. Uğur, mən istəyərdim keçdiyin şərəfli bu döyüş yolundan, şərəfli ömür yolundan bu günlərim öz xatirələrini sən də bizimlə bölüşərdin. İlk öncə hamını salamlayıram. Yəni şəhidlərimiz Allah rəhmət eləsin, qazilərimiz Allah can sağlığı versin. Yəni mən ayın 26-sından döyüş nəticəsində 27-sindən başlayaraq Füzuli və Cəbrayıl istiqamətində gedən döyüşlərdə və Qubadlı istiqamətində yaralandım. Cəbrayıl istiqamətində gedən döyüşlərdə çox böyük bir rol oynamışdı. Bizim hərbi hissəmiz, yəni ki, hərbi hissəmiz, taborumuz, yəni çox böyük bir rolu var idi. Yəni həmin istiqamətə gedən döyüşlərdə Qubadlıya keçən Qubadlının bir-iki kəndində, yəni mən yaralandım. Yəni Qubadlının özünü görə bilmədim. Qubadlıya yəni, görmək mənə çox arzum idi. Yəni Şuşaya kimi getmək arzum idi. Prosu ki, yəni mən düşmənin atdığı minamiyyətin nəticəsində yəni yaralandım da. Çox təəssüf edirəm ki, yəni
görə bilmədim də, yəni Qubadlı, o bizim torpaqlarımızı yəni görə bilmədim. İnşallah indi görərəm. Şuşa kimi gedirdim də, yəqin ki, görərəm inşallah. İnşallah hava axsa gedərəm. Yəni belə də, yaralandıqdan sonra, yəni Allah canlarını sağ eləsin, mən yəni dost, əsgər dostlarım vardı, onlar mənə kömək etdilər, yəni yaralanmışdım. Yəni tibb məntəqəsinə gətirdilər, orada da qospitala Füzuli-Füzulidən də yəni papanla gətirdilər. Orada yəni mənə yaxşı baxdılar. Həkimlərimizin Allah canını sağ eləsin. Yəni belə Allah canlarını sağ eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə Allah canını sağ eləsin. Prezidentimizin də Allah canını sağ eləsin. Sənin bu bizim çəkilişimiz yarımlatımda sonra səni əziz qardaşlarım, dostlarım izləyəcək. Onlara buradan efir vasitəsindən sözüm nədir? Hamısını salamlayıram, Allah canlarını sağ eləsin. Təşəkkürümüzü bildiririk. Bir daha səni təbrik edirik. Sağ olun, Allah mübarək olsun. Babasını eşidək, Məhəmməd dayı, buyurun, söz sizindir. Allah'a hoş gəlirsiniz. Allah canını sağ eləsin. Mənimlə ben Füzuli istiqamətində cəfrilər başladı, Qubadlıda yaralandı. Vətən sağ olsun. Yaralandıqdan sonra biz bu qələbəni birinci prezidentimizin sayəsində qazandıq. Ordumuzun sayəsində qazandıq. 30 illik həsrətə qovuşduq biz. Xoş müdəyinə qovuşduq, zəfər qələbəsini çaldıq. Ha, bizim Göronboy cəhamatı da qoçaq cəhamatdır. Biz Göronboy rayonunda yaşayan ermənilərə o vaxtı tərk silah elədik, çıxartdıq. Buna baxmayaraq bizim üzümüz ağ idi, dilimiz göylək deyildi. Amma nə qədər olsa Qarabağımız taftaq altında idi. Bəli, bəli. Ürəklə danışa bilmirdik. Allah ömrünü uzun eləsin. Bu ölkənin üstündən əksik olmasın. Prezidentimiz həm siyasəti ilə, həm hərbi texnikanı gücləndirərək əskərlərimizin, zabitlərimizin sayəsində Qarabağı azad elədik. Biz Şuşaya qoşduq, Laçına, Kəlbəcərə, bütün rayonlarımıza, işğal olunmuş bütün ərazilərimizə bayrağımızı dalğalandırdıq orada. Buna görə də bütün varlığımla, nə bilim, hər prezidentimizə təşəkkür edirik. Ordumuza təşəkkür edirik. Mənim nəvəmin gələndən sonra, bu evə gələndən sonra sağ olsun, Göronboy rayonu icra başçısı Məhərrəm Quliyev öz işçiləri ilə gəldi, yoxladı, nə ehtiyacımız var öyrəndi, sağ olsun, ona təşəkkür edirik. Sağ ol. Məhəmməd əli, siz gözəl vurğuladı. 92-93-cü illərdə Göronboy rayonu ərazisində müharibələr gedirdi də, bizim o dövrdə də şəhidlərimiz oldu, evet. Yaralılarımız oldu. Ya o vaxtı düzdür, bizim ordu quruculuğumuz zəif olmağına görə biz torpaqlarımızı azad edə bilmədik. Ancaq 94-cü ildə Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlməsi və Azərbaycanda müasir ordu quruculuğunun yaranması demək oldu. Və bu günlərində prezidentimizin apardığı siyasət nəticəsində bizim güclü ordumuz var, güclü texnikalarımız var. Biz onun sayəsində torpaqlarımızı azad elədik. Çox sağ olun, biz də sizə görə, diqqətinizə görə minnətdarıq. Allah sizləri var eləsin. Nə qədər ki Azərbaycan xalqı var, nə qədər bizim cənab prezidentimiz var, biz varıqsa bizim şəhidlərimiz daim bizim qəlbimizdə yaşayır, bizim qazilərimiz qəlbimizdədir. Bu ailələrə bilirik ki, prezidentimiz tərəfindən, onun xanının tərəfindən diqqət və qayğı yüksək səviyyədədir, maraqlanılır bu ailələr daim diqqət mərkəzindədir, narahat edən problemlər nədirsə, onların hər birisi öz həllini tapır. Uğur, iştirak etdiyim döyüşlərdə hər hansısa bir medallarla təltif olundun mu? Buyur, onları qeyd elə. Cəbrail medalı ilə təltif olundum, Qubadlı bir də Laçın medalı ilə, 3 medalla təltif olundum. Aha, Cəbrailin Qubadlı bir də Laçın, bəli. Medalın təltif olundum. Allah prezidentimizə dəyməsin. Görürsünüz, bəli, bax, Allah prezidentimiz sizin kimi Azərbaycan oğullarının əməyini, dəyərini qiymətləndirərək sizləri medallarla təltif elədi. Biz də bir mediamız adından, sizlər adından ölkə başçısına sonsuz təşəkkürümüzü bildiririk. Vəziyyətini dinləyə xahiş edirəm. Axşamınız xeyir, hoş gəlirsiniz. Mən qazi atası olaraq öz oğlumla təhrif duyuram. Emin qalışam.
Tamam, danışın. Hoş gəlibsiz. Mən də qazi anası olaraq öz oğlumla fəxr edirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Evet. Prezidentimizə də çox minnətdarıq. Çox sağ olsun. Bütün şəhid ailələri ilə, qazi ailələri ilə maraqlanır. Minnətdarıq. Çox sağ olsun. Axşamınız xeyir, xoş gəlibsiniz. Mən Uğurun nənəsi olaraq Azərbaycan prezidentimizin Allah Azərbaycan xalqının üstündən, başının üstündən əksik eləməsin xanımı ilə mənim nəvəmlə qürur duyuram. Ona görə hər zəng eləyəndə deyirdim, ay Uğur özümü gözlə deyirdi, nənə qorxma qınan. Qələbə bizimlədir, qorxma. Şəhidlərimizə Allah rəhmət eləsin, onların valideynlərinə Allah səbr versin, qazilərimizə də Allah kömək olsun. Qeyrənboy rayonunun icra başçısı da çox sağ olsun, onun nümayəndələri də sağ olsunlar ki, maraqlanırlar şəhidlərlə, qazilərlə Allah köməyində dursun. Sizlərin də Allah köməyində dursun, çox sağ olun. İlk öncə mən də hamını salamlayıram. Mən Uğurun dostu. Biz Uğurla fəxr edirik. Uğur bu gedən döyüşdə də özünü elə göstərdi ki, həqiqətən də Coran boyları böyük bir fəxr hissi daşatdı. Biz Uğurla fəxr edirik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə can sağlığı versin. Minnətdarım. Çox sağ ol qardaş, biz də sizlərə minnətdarıq. Kim qardaşım, biz sizlərə borcluyuq. Biz gənclər, sizin kimi valideynlərə borcluyuq ki, bu günlərim dövlətimiz üçün, cəmiyyətimiz üçün, xalqımız üçün, bu cür vətənimizin keşiyini layiqincə qayğısına qalan, keşində duran ayıqsayıq igid oğullar yetirmişsiniz. Bilirsiniz, Məhəmməd dayı, bizim Azərbaycan ordusu 44 günlük vətən müharibəsində biz torpaqlarımızı işğaldan geri qaytardıq, onların sayəsində qaytarmaqda Azərbaycan ordusu bizə öz necə deyim, namusumuzu, şərəfimizi qaytardılar. Ataların, anaların 30-28 illik həsrətlərinə son qoydular. Biz doğma elimizə, obamıza qovuşduq. Bizim bir çox itkinlərimiz vardı ki, cənab prezidentimizin sayəsində onlar da qaytarıldı öz ailələrinə. Allah bütün şəhidlərə rəhmət eləsin. Bəli, biz bir Goranboylu olaraq doğrudan da öz rayonumuzla qürur duyuruq. Çünki müharibə olduğu bir müddətdə Goranboy rayonu bilirik ki, bir çox top mərmilərinə biz tuş gəldik. Bir neçə bizim evlərimizi dağıtdı mənfur düşmənin atdığı top mərmiləri. Bizim mülkü vətəndaşlarımızdan da şəhidlərimiz oldu. Ancaq Goranboylular öz yaşadıqları ünvanlarının öz evlərini tərk etmədilər. Necə ki, Azərbaycan xalqı cənab prezidentimizi dəstəklədi, onun arxasında dayandı. Goranboylular da bütün cəmaat bir olaraq həm prezidentimizi, həm ordumuzu dəstəklədilər. Biz bununla qürur duyuruq. Bu ailə ilə də burada bizim görüşümüz sona yetmək üzrədir. Mən bir daha Uğur qardaşımın qazi adı almağı münasibətinlə ürəkdən təbrik edirəm, öpürəm, bağrıma basıram. Uğurun simasında bütün qəhrəman görən boyluları, ikinci vətən müharibəsində iştirak edib qazi adını qalan, alan Azərbaycan oğullarını mən ürəkdən təbrik edirəm. Allah sizləri var eləsin. Azərbaycan Respublikasının bu cür igid oğulları var. Bunlar öz güclərini göstərdilər. Cənab prezidentimizin çıxışlarına biz qulaq açdıqca doğrudan da ürəyimiz dağa dönürdü. Prezidentimizin Ağdam rayonuna səfəri, orada xanımımızla birlikdə məscidi ziyarət etməyi, Cəbrailə səfəri doğrudan da bunların hər birisi qürur verici bir an idi. İndi bu günlərim o yurtlarımızda sərbəstçilik var. İndi inşallah yaxın illər ərzində orada yenidən evlər tikiləcəkdir. Bütün bizim rayonlarda yaşayan məcburi köçkünlərimiz, bəli, onların hər birisi öz ünvanlarına yerləşdiriləcəkdir. Bu da prezidentimizin sayəsindədir. Azərbaycan ordusunu, Azərbaycan dövlətini, qəhrəman görən boyları Allah-u Teala qorusun. Siz sağ, biz də salam.